sponsor Bergaisti. Daha çok lezzet, daha çok heyecan, daha çok eğlence için Berkti içmelisin. Atondan se, pay atondan se. Bu boyda uzman kılman hoza, kerpik sifet, kalmışam bir de keçinin elinde. Eşi gel de da, gel de da. Gel de da, pay atondan gel de, yeri ay keçi gel de. Ne bekt? Gel de da. Atondan se, ne gayrım? Kutar de da. Başım benim gitti senle seni. Neyle? Zevelli tarihte okuyan kelebe yoldaşlarım bu dege hamsı klinikada işleri. Biri klinikan povrudu, biri klinikan kalkozudu, biri klinikada başa kim saklıyor onu. Ben kalmışam bir de ortalıkdayı, bir de kesik alıp bir de ben. Yazdıkam da meğer kimlere deyirler ki, ay yazık, ay bedibeht. Cemaate kardeş zeng deriz, gelir pulun alır geçen ameliyat edir. Meğer gelen zenge bakır, meğer diyor ki doktor, meğer uygunum yoktu, meğer uygun plantasiye eleyebilirsen, dedim ne hün eləmirəm, dedin etsiye. Ben de dilim kurusun. Dedim ki iki kulaklı keçiye. De gele. Gitti keçiyi verdi me. Özüm farazan gündeydim. Bu da bir yandan. Kardeş bəxt yoxdur da. Bəxt yoxdur. Cəmaat məktəbdə son zəngdə 11-ci sinifi qutaranda gətirirlər çiyinlə bir də birinci sinif qoyurlar. Zvonaka cing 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 çalır məktəbi qutarır. Mən birinci sinifdə oxuyanda gətirdilər 11-ci sinifi qoydular mənim belimə. Mən onda bildim ki mənim bəxtim talim qara gələcək. Şirin harda qaldı? Min dəfə demişəm ki, klinikanın skorupomuş maşını götürüb ora-bura getmə. Qalmışam yolun ortasında, pulum da yox taksi ilə getməyə. Nə qalım, keçin cibimə qoyum. Ya görüm, ya gedmir, ya belə gedmir, ya qucağıma. Keçin. Gel, hadi şirin gəldi, şirin gəldi. Gel keçin, gel şirin gəldi. Ha, bu ne signaldı koymuşsan? Yeki adamsan, yeki oğlansan, sen dememişim ki bu skoro maşındır. Signalı değil. Yaxşı da değişeceğim de, ne olur bala? Bəsdir de, Şirin. Sen beni tanımırsan. Buyur, kimim ben? Ben kimim? Kimin kimim? Ne de bilmirsen ben kimim? Bilmirsen ki ben əsəb adamam, xəstə adamam, benim ürəyim fərdür. Ben kimim? Yeki adamsan, sen bilirsen ki Şirin, biz vızva gitmeliyiz. Xəstələr tökülüb qalıb, benim de telefonum yoxdur, düşüb unitaza işləmir. Ben neten maraqlanım? Bir gel çıx, bir yığım görüm ne dördə. Bir telefonu bir de zəng eləyim. Telefonumu verim, verim danış. Dostum, benim telefonum pulludur. Dəqiqəsi bir maat. Neye versin o bir maat? Bir maat. Bir kəlmə söz deyəcəm, Şirin, bir de kəlmə. İstəyirsən kəlmə deyirsən, nağıl danış. Bir maat. Yaxşı, mən sənə bir maat verirəm. Bir de keçi tut, zəhmət olmasa. Dur, danış bir maat. Bir de gözlə görüm, gözlə görüm. Diyan görüm bu xəstə. Alo. Ne? Kontunu kurtar değil Şirin. Mənə dəxli yoxdur. Dedim kəlməsi bir maat. Bildim, mən heç bir kəlmə söz demədim. Özüm bilərsən qılı. Bir maatımı görüm. Şirin, verərəm, gəl verərəm. İndi bir dəqiqə nə olub? Alı ver də demədim bir mana. Toy atondan sən. Demədim verəcəm, ver də. Toy atondan sən. Sən nə tər adamsan? Sən nə tər adamsan? Sənin əlinə mən bir də vızva gedə bilmirəm. Ala yaxşı ala. Vızva gedə bilmirəm.
Gel böyle bombasan, bomba vızıvların gəlir. Gelsen sana verirler pulun yerine. İki tane keçi veren kim? Lan bana 3-4 tane ördeği veren kim? Toyuğuca veren kim? Zafravka girem mi diye? Girem bana bir yabırçılık diye. Maşından götürürüm 3-4 tane toyuğu veririm ki benzin vur mənə. Bir yabır olmuş hala. Ne olsun düzelecek de. Evvel elə hamı meyə kim başlayıb. Elə bir sənə birdən bir hamın böyük klinikası olub. Klinikası olub. Yaxşı qutar görürüm. Sən de orada siyah olmalıdır. Yazmışsan kimin qəbuluna gedəcək, hansı xəstəyən vızıvına gedəcək. Yazmışam bura telefonu. Hara gedirik, nə qayırıq. 5-dən 3-dən çak çıxım olsun. Nömrələrlə yazmışam. Deməli, İlqar müəllim günün evinə piyano aparacağım. Sonra peyin daşımalıyam. Bibim biri köçür. Bu evin 5 dənə aparmalıyam. Bir de axırda toy var, toya gedəcək. Deyə cəmaatı yığmışam bura. Toy cəmaatını, qonaqları aparım. Bir dəqiqə deyən nə toy? Maşın qatıbsən? Oğlum bala. Nə danışırsan? Ayşin, bu özü yıxılan ağlamaz klinikasının təcili tibbi yardım maşınıdır. Ay qardaş, bununla piyano daşıyarlar. Bununla toya adam daşıyarlar. Başın xarabdır sən. Sən nə? Şirin, dünənləri mən getmişdim xəstə üstünə. Xəstənin qarnı baba buradan bura kimi yardım. Yardım. Sənin canın üçün. Axırda əməliyyat elədim. Tikəndə sap qurtardı. Sap qurtardı. Dedim ki, qardaş, bir səbirli ol. Skotla, göy skotlar olur deyə qabaqları. Rozetkanı başlatdım. Onunla baba belədən belə yapışdım. Dedim səhər gəlib tikərəm. İndi mən gedib onun qarnını tikməliyəm qardaş. Bayaq məydi ki, güləndə skot atır. Skot atır. Biz ona getməliyik. Mən toya nətər gedim. Bir dəqiqə deyə. İndi sən mənə qulaq as. Əgər ağlın varsa. Rişat elə də özündə də. Bax gedir vızıva da, hə? 5-10 manat pul qazanır. Bəli. Amma mən bir dənə bu vızıvı 150 manatı danışmışam alay. 3 qatına. Sənə danışsa la. Gör hardan hara vurur. 150 manat. 150 manat. Nə oradan bir 70 manat verərsən? Ara verərəm bax. Deməməcə. Deməməcə ala bilərsən. Deməmə. Şu, onda qulaq as. Yol üstüm deyə keçini ataqda bizim həyətə. Başla dönüm. Get, get. Gel, gel. Ala incitmə. İncitmirəm. Özü beləncisi. Özü beləncisi. Özü. Ara yaradıcı. Ciddi yardım. Ay Şirin, sen min defa demişsin ki, təcili ciddi yardım yok, təcili tibbi yardım olmalıdır. Ara, bunu deyiş de. Kılı, ben ciddi oğlanda öğren. Bəli. Ciddi işler görürüm bana da. Doğrudan. Olmadı ki, ona da beni yazdırmış. Ne tersi, ben sen deyersen. Gel bir öpeyim, gel bir öpeyim. Yar yanlardan olsunlar, yar yar. Be. Şalvarı teze götürmüşsen diyese. Mübarek. Diri. Be. Gelin. Uzun karga. Beh. Haycan. Diri. Haycan Şirin. Sönürem. Beh. Diri. Tut elini. Stop. Mən hamını salamlayıram, əzizlərim, əziz dostlar, qonaqlar. Gel. Deyirəm, insan bu həyatda elə yaşamalıdır ki, o toyu da yaxşı keçsin, toyu da suvoysk olsun. Gel. Məsəl üçün, mənim toyumda qız evi qutusu var idi, bir də yaxşı oğlan evi qutusu. Şunu mən axı yaxşı oğlanam. Deməli, mənim istədiyim qız başqasına gedəndə beynim söndü. Götürdüm bu boyda bıçağı, 3-4 dənə ver ikə. Qoydum cimmə, yollandım, tərpəndim toyxanaya. Getdim, girdim toyxanaya. Bir dənə belə baxdım, düz getdim bəylə gəlin yanına. Qızın yanına da istədiyim qızın yanına. Hələ bunların yanına çatdım, çıxartdım bıçağı dəmir dümürü. Bunlar belə qaldılar. Götürdüm stoldan meyvələri. Bıçağla, nazi doğradım, cürəbəcür meyvələr. Oyun çıxartdım onu başa düşdün, stolu bəzədim. Söndüm qıza dedim ki, sən gör kimi itirmisən. Necə oğlan itirdin? Sözümü dedim çıxdım, İndi qızın 5 dənə oğlu var. Utandığından mənim adımı qoymurlar. Amma belə eşitdim ki, oğlanlar hamısı şirin uşaqlardır, şirin oğlanlar. Yəni bu belə bu qədər. Məbə, sənin acıdığın varsa 5 dəqiqə orada nəsə atışdır.
geliyor da zahmet olmaz. Bazı bir yer verdi, bir de şey yatan yatan biri, bir de şey, bileğim doludayım. Deyirəm bacı, bir sizlə yol gəldik avtobusda, dəkdəşdik, biraz ağlaşdıq. Da mən sənə bu pambıq zavodunda işləyən vaxtlarımdan söhbət elədim. Böyle üzündə nur var sən. Bax, quzu indi gətdin verdin də bura düzdür, oğlan evinə qoydun. Bax, get, gəl, maraqlan, soruş. Mənim açığı bu oğlan evindən xoşum gəlmədi. Biraz belə interesli adama oxşayırlar. Quzu hər adama etibar eləmə, yaxşı? Ay qardaş, oğlan elə mənim oğlumdur da. Bu iyi, hə, bağışla bacı, səhv eləmişim. Buyurun yerinizə. Yar deyil, bəri gəl görüm. Bəri gəl. Səhv bir de ciddi sualım var. Ayağı yolu haradadır, ölüləm elədi. Ha tərəf. Orada nə var? Bura bax adə. Elə bilirdiniz, gəlib tapmayacam sizi. Dünən göndərdiyin həkim atamın qarnına skoçla şpilkanı ilə bağlayıb ki, kişi bu dəqiqə gürcü xəncanına oxşuyur. Siz də burada gəlib oynayırsınız da. Atam bir dəqiqə deyən, əsəbləşmə, bir dəqiqə deyən. Bir dəqiqə keç bura, qurban ol. Deyən burada, gəl bura, gəl bura, gəl bura. Deyən burada narahat olma. Nədir o? Qılıbı bir sən kimdir? Kimdir? Xəstəm var idi, sən şpilka ilə vurdun, nə qarnı? Onun oğludur, gəlib, əsəbidir. Sənə dedim, gedmə, dedim, gəlməyə bura, get xəstə idi, hə? Gəlib, get cavabını ver. Budur, qardaş, budur, budur. Keç, keç, keç. Bildim, o nə demək, salam verir ki, nədəb şikəs oldum. Budur, budur, budur. Nə lazımdır, qardaşım, nə olub? Düz dodaqları bu. Nə qarmışam? Hədə buz dodaqları bu. Tərəkəmə ver. Məcnun kimi üzülmüşsən, gör necəsən. Vurulmuşsan məcnun kimi üzülmüşsən, gör necəsən. Sevgi ayrı xəstəlikdir, buna həkim neyləsin. Sevgi ayrı xəstəlikdir, buna həkim neyləsin. Ay cəmat, huy! Gəl lötkədə malicə, ney pisdir ki? Sözün həqi mənasında malicə. Hay at ondan səhv, bir adam gəlmir də. Ala, gün başıma dö... Deyən ala. Bu ya Şirin, ne tərdin? Ala, səhərdən sən axtaram ala, haradasan ala. Ne tərdin yana haradasan? Ala, bayaqdan da onu yığ, bunu yığ, sənə tapan bir. Haradasan? Ne deyən haradasan? Haradasan da? Şirin, mənim arvadım Mehbarə, heç mənə bu qədər gündə axtarmır. Nə olub? Nə olub? Anasından ayrı düşmüş quzu kimi. Məryəm elə düşmüşəm mənim dalımca. Buyur, oturmuşam lötkədə, kürün qırağında. Cəmaatı müalicə eləyirəm. Ara yaxşısana, elə müalicə eləmək olur. Nöhü, nöhü, nöhü. Yeri gidəsin. Yeri gidəsin, qarnı qaçı yeri. Nöhü nə olmur? Doluyub məni. Ay kişi, mənə bak qulaq az. Gürcüstanda, paromda, yığırlar köynə maşınları paroma. Aparırlar kürün ortasında, dəzin ortasında köynə maşınları remont eləyirlər. Gətirirlər şəhərə, təzə maşın adı ilə satmırlar. Mən də xəstə adamları yığıram lötkəyə, aparıram kürün ortasına. Qəşəng orada müalicə edirəm kür suyuyla, yadla, iynə, dava dərmandan. Sonra gətirirəm bəndin qırağında turp kimi sağlam bıraxıram çıxıb gedirəm. Doğrudan. Nə qarmalı ya? Xəstələrdən biri mən. He. Xəstəyəm. Ara, mənsə tanıyandan Şirin. Sən xəstəsən. Müalicə edəmək. Sən sağlam görün var ki. Xəstəyəm, müalicə edə məni də. Nədir dərdi, nə olub? Sevgi dərdi. Bu yanın özü. Sevirəm. Bu yanın özü. Bahar xəstəsi. Ay ya. Sevgi xəstəsi. Nə bilim valla. Bura sevirəm də. Nəyə bax, nəyə bax, qulaq az. Sən kimi sevirsən ki? Ara baharı da. Baharı, baharı. Şirin, mən qorxuram, sənin canın üçün. Malış var ha, onun qardaşı. Ha. Malışdan qorxuram. Bir daha malış. Mən kürün ortasında bir daha şillə qoydu. Şirin, köynəyimin düymələri attı. WhatsApp telefonundan silindi, elə bir ki, hiç yerli dublu olmayıb. Nəyə qatmayayım bu səhvətə, qurban olun. Ala, narahat olma da, qardaşın işi dizim qoşub da. He. Baharla danışmışam. He. Malış işə gedən kimi. He. Gəlir yanıma, görüşürük. Onun mənə sürprizi var, mənim də ona sürprizim var. Sən canım, nəyə qatma da bu şeylərə de, mən qorxuram da. Ala, narahat olma da, ala da. Bir daha qardaşım kimi. Əlvat bir telefonu ver, görüm kimdir. Telefon. Ver, görüm kimdir. Yola. Be, be, musiqiyə bax, musiqiyə bax. Ala. Bu nədir ala? Ver bura, ver bura, ver. Düzəlmiş də. Yaşlamalısan, hə? Alo! Alo! Ala, yaxşı da adaydı. Dəyəli qardaş.
Kardeş sizle danışan ölenle ölmek olmaz klinikasının baş hekimi, kulak deşme şöbəsinin müdürü uzman Qılman Hoca deşik var idi. Bəli, nağarmışam ki. Kardeş, mən naxış vurdum ki, yaxşı görsənsin. Pislik elədim. Söyüşsəyimi, ayıbdır. Ver buralar. Gel. Söyüşsəyim. Mənim onsuz elə ki, qovumlarım yoxdur. Mən onları silmişəm qovumluqdan. Get qarını qaşıya, yeri. Get kime deysən dinən. Kardeş, o sağlamdır. Sücü, xəssüz, ölənə kimi yaşayacaq. Sağ ol. Gedi. Bilmirin nədən. Piyandı. Ver danışım ala. Piyandı. İnteresin adamlar var. Kılı yine neyin emisi ala? Şeyin bir sənlə qalmışam. Xəssən, yıxdım yerə, qarnın yardım. Böyrəkləri xarab idi. Böyrəklərini çıxartdım, təzə böyrək koydum kalçuktan. Balaca subakollu kire kirdi. Bir daha bura koydum. Pişiyle doğru gittim. Yo. Bağladım. İntihası tikişi nəkər vurdum, bu şəkər buraya naxış vururlar ha. Haqqaşla. Elənçin naxış vurdum ki, iz qoyum da, özümdən sonra iz qoyum. İndi mənə söyürlər. Bağ qılı. Nədir o? Bağ bu söyüşlərə görə sənə deyirəm ki, mənə kömək elə də. Bax, özən sənə narahat edirlər. Nə qayrım? Qardaşıma kömək elə. Bir dənə canım bu yerəm sən. Dibicən elə. Bağ, Maldivdə dincəlmək istəmərsən. Maldiv? İstəyərsən. İstəyərəm. Düzümürəm. Ayva 25-30 min pulu qazanmaq istəmərsən. İstəyərsən. İstəyərəm. Kömək elə qardaşıma da. Nə kömək elə gəlim, nə qayrım Ayşirin? Allah heç nə. Nə? Bağ, mən də söhbət danışacağım, sən buna biznes kimi bax. Baharla evlənirəm. Buyur. Toy eləyirəm. Buyur, 7-8 dənə uşağımız olur. O uşaqlara toy eləyirəm. Pul yığıram. Oluram milyoncu. Divigeniya da buradda həyatımızı qururuq da. Şirin, toylar açıldı. Qaldı sənin toy eləmək. Allah dayı, qoxdu da. Gör nə deyirəm. Bilim, vallaha. Bir dənə qayıdış ver restoran tap. Restoran? Mənim tanışım yox da. Restoran tap, bir dənə mən Baharla görüş. Diyan, Gəncənin restoranı yox. Ora pis gündədir, damır orada. Bir dənə Divigeniya gör neyin sən. Diyan, Rafaelin restoranı var, o da nə gündə? Biri var. Disənə, baxdın. Bazarın böyrü. Bazarın böyrü. Qulabanız adı, qəşəng. Qulaba. Gör nə deyirəm, ailəvi gez. İntası sən başıma dönüm, qurban olum. Orada söhüşsə söymək olmaz. Xayiş edirəm. Ana, giz daş, mənim ağzımdan söhüş. Ailəvi gez. Gedin ora, mən də gəlirəm. Mən bir dən bazara deyim gəlirəm. Bazarın böyrü ilə qulabanız adı, qəşəng, rəngli gez. Rəngli gez. Yeri, getdin. Görürəm onu. Xəstə müalicə edirəm. Qardaş, gəl sən bir dən burnuna baxım, gəl bəri. Gəl bəri bir dən burnuna baxım, sən neçə gündə gündəsən. Gəl bəri. Tez elə tələsirəm. Doktor, elə səni axtarırdı mən. Salam. Nətərsən, nə var? Salam, necəsən? Nə olub buruna? Baxım, çıxart papağı oyadı o. Doktor, çətin yatıram. Sən üz aşağı ömür boyu yatan məsən, deşərsən döşəyi. Sənin canısın, buna bax. Vay. Sən daldala üzmə kürdə. Sezondur. Sən elə bilirsən, naqqa gəlir. Daldala üzmə. Qulaq as. Qızıl diş at. Sən mənə bax. Sənə bir yamaz verəcəm. Mən hər gecə süd burnu var. Doktor, bu süd məzi oldu bu? Yox. Bu Diyan, sənin dərmanın budur. Gözü iki dəqiqə, gözə valla. Qarnazol, bu süt burnu var. Yeri, üstündə göstərmə, yeri. Get, mən də gedim şəhərə görüm başıma nə gəlir. Yox, bu ilə gedəməyəcəm, yaxşı mən taksi ilə gedirəm. Şirin, başqa kafe tapa bilmirdin? Yaxşı da, Baharda. Adıma layiq olanı tapdım da. Başa düşmədim, adıma layiq olmayan necədir ki? Bahar, bu sən necə buldun? Buyurun, nə istəyirsiniz? Şeydir, sizdə pizza var? Yox, hanım, o yoxdur, amma yaxşı pomidor yumurtamız var. Yox, kebab da istəmirəm. Bəs şey var, monster sayağı, ət. Ay, hanım, o nədir? O yoxdur bizdə, amma dəf kimi pomidor yumurtamız var. Bir dəqiqə deyəm. Atam pomidor yumurtadan başqa heç nə yoxdur. Yox, hey qardaş, sən mən səhv başa düşdün. Aşbazımız o qədər pomidor yumurta bişirib ki, müdür deyib klientə pomidor yumurtadan başqa heç nə satmıyor. Doğru da. Hə. Onda sən bizə pomidor yumurta gətir. Gəl. Şirin. Ayzan. Deyirəm ki, sən telefonunu belə qoy, çək. Mən də sənə o dediyin sürprizimi deyim. Doğru da. Narahatçılığın zanın yoxdur burada. Yox, narahat olma. Sürprizimi yaxşı eləyəcəksən. Eləyəcəm. Telefonunu ver. Telefon... Deyən alın, mənə telefonumu nə edin alın? Nə haqqa çıxadın? Şəkilimi çək. Hamı bura baxsın. Şirin, qalx. Qalx.
Şirin, sevgilim, yaxşı ki varsan. Mən səni çox sevirəm, canım mənim. Bahar, sən neyiniz sağ ol. Sağ olun, bəs. Oy, bir dən mən də sənə sürpriz edeyim də. Diyan bir dən orada, diyan. Çəkir də bu, hə? Götürür bizi. Çəkir. Otur, Bahar. Bahar. Yaxşı ki varımsan. Bahar. Mən səni çox sevirəm, Bahar. Yaxşı oğlan da sevə bilər, Bahar. Mən səni sevirəm, Bahar. Ver əlbi mənə. Can. Kimi sevirsən, ha? Cavab ver. Səni. Qoy. Mən səni qardaş kimi sevirəm. Yaxşı oğlanın ürəyində qardaşlara sevgi olmalıdır. Dostlara sevgi... Ala qılı! Şirin, nə tərsən? Şirin, bazar ot tutub yanır. Bahatılıqdır. Yox, hissidə. Hissidə. Mənə bax. Nədir o? Marış qardaşımız burada neyini? Bura gəl, hə? Ay. Bura yaxınlar. Şirin, qoy mən səni deyim də. Sən mənə biyaqları demədin ki, ha? Otmağa tanış yer axtar. Mənim də mından başqa bir yer tanışım yoxdur. Yer də bığındır. Nə olub ki? Qılı. Nədir o? Şirin. Nədir o? Bir dəqiqə sizə bir yumruq vuracam. Bu e? Musa ilə Tərana kimi duet oxuyasınız. Bu e? Oxu, hə? Tərana, 2 dəqiqəyə gəlirəm. Bir dənə çay içim gəlirəm. Bil. Ha, oxu. Bildim, e, e. Bu gözəl zəmanədə sevib sevən çoxdur. Bizdən inciməsin, amma bizdən yoxdur. Bu gözəl zəmanədə sevib sevən çoxdur. Zamanda inciməsin, amma bizdən yoxdur. Nərbala, apayaqdan sana baxıram. Qanın niyə qaraldı, nə olub ki? Nədir mənim qanım qanalarda? Böyük bir dənə mənim 2 ağaclıq şaftalı bağım var idi. Hə. Siçan girib, şaftalların hamısını dişləyib atıb qırağa. A, siçan nə də? Mən sənə keçən səfər 1000 manat vermədim ki. Siçan dərman al, vur ora. O həşərat siçan yox, ey gəlir mənim. Bizim siçan, balanaz. Girib bağa hamısını dişdən atıb qırağa. Dişdən indi şaftalıya həsrət qalmışam. Heç bilmirəm nə ayrı bir. Ay, gör nəyin dərdini çəkir, ay kişi. Buna bax. Belti, aisti, şaftalı. Nə oradan deyirsən? İçəyət, vur bədənə. Deyən şaftalı. Haydan, haydan, deyən. Şaftalı dərdi çəkir. Deyən gerim. Bir sən nə qədər var bundan məndə? Haset, haset. Ürəyin nə bastır, benim apa. Haydan, haydan, nə gənc indi bu qədimə. Mən ama bunu içirəm. Marun da yenə verəsən. Doludur, dolu kaset nə? Ha, haradan götürə bilərəm? Ha, mənə zəng elə. Maşında var? Sürücün. Ha, yaxşı, götür. 5-10-u götür. Ben, heç lazımdır o, bax mənə. Var da, hazır. Olsa sən gözün doymur. Baş sponsor Bergaisti. Həkim, bu nədir? Belə səs olur? Bu e. Mumiyə ilə danışmağına bax. Sən mə boyda, o boyda uzman qılman hocaya səs əkmək öyrədəsən indi. Səs əkmək nətər olur? Qəşəyi, gül kimidir. Belə səs olmur axı. Nə qədər kol var, ot var, hamısı yığmışsan mənim başıma. Qardaş, vaxtı vaxtında onun alağını təmizləyəsən, olacaq gül kimi. Sən mə inan da, hə? Bu e. Şoxları da məktəb aparamıram. Sadəcə bazı uşaqlar görəcək, əmin başında gül asılır. Gül açılıb gene deyirəm, bir dənə balaca oraq götürürsən, güllərin qəşən təmizliyisə olur gül kimi. Sən mənə inan. İnanmıram da, kesin dəfə dedin yaxşı olacaq, olmadı. Nə bax, tolkalam gir gözümə. Yaxşı olacaq, olmadı. Günah sənin özündədir, ay qardaş. Mənim səndən başqa nə qədər pasiyentlərim olur, mən səs etmişəm nə qədər. Mən sənə dedim ki, qardaş, ağır şeyi qaldırmaq olmaz 6 ay, günün altında gəzmək olmaz 6 ay. Düzdür, içmişsən arağı, gedib uzanmışsan ağacın dibində, qoyun gəlib yiyib. O mənim günahımdır. Özü qoyundan, maldan qoru. Oldu ya. Yeri, çox salamat. Qəşəng oraqla, zadla təmizləyirsən, böyrün başın. Ay, yazıq. Yazıq. Bu kimdir? İşləmədə, ömür bu, mənim yesim işləmədə. Alo. Bəli, salam Mirəçin, bəli, buyurun, buyurun. Qardaş, sizlə danışan Qəzza Zolağı Tibb Universitetinin
Toyuq Çorluğu fakültesini 3 tane ördeğiyle, 2 tane de bılıçla bitirmiş uzman Qılman Hoca ördeği burundu. Bəli, buyurun. Harun Ağrıyev. Bu yanın ölsün. Mədüyü əməliyyat eləyəndə qarnını dikmə yadımdan çıxıb. Mənim qardaşım, maya görə adam adamı söyməz. Yekə oğlansan, əlinin altında iynə saf varsa özün tik də. Qəşəyə buradan bir dənə qəşəyə belə-belə safı zatı qurağaz edirsən, qəşəyə dartırsan olur ürəyin istəyən. Alo, set kəsildi qardaş, set kəsildi, eşidmirəm. Eşidmirəm, ey set kəsildi. Mağıl heç olmasa bu, set kəsildi sözünü təzə tapmışam. Yoxsa it... Ara qırı! Buyur, şirin, nə təhəli? Qırı, ölmüşəm, məni yerdən götür. Siz hələ ömrü boyu öləndə gəlmişsiniz, nə mənimsinə? Bir dəfə də beləlisi gəlin də, gəlin dünən yetimsə, ay yazıq, nə təhsən, dərdün nədir, sərün nədir? Buyur, sən mənə o malışı tanış eləyəndən, mənim nə gecəm var, nə gündüzüm, Rəna? Yəni, fikrim də qarışdı, Rəna nədir, qulaq asıq? Hər gecə malış girir mənim yuxuma. Yuxumda qışqıran malış. Mehbarə də elə bilir ki, malış kimsi arvatdır, mən onunla oturub dururam. Sən canı üçün, şirin bu uzunluğunda nar çubuğu ilə mənə tər döyüksən malış sözünə görə. İndiyə kimi mən kürəyimə mas çəkirəm. Sən canı üçün. Bir qulaq asla teymana yerdətdir. Öy danışım da, abistabat edeyim də sənə. Demək bu səhər tezdən durdum yuxudan, zaftırı qoyan bir an götürdüm bahara zəng elə. Bu yarın ölsün, anam. Sevinirdim. Sevinə. Baharla danışan moment akarsa malış, telefonu götür, mənə sakitsə qulaq as. Mən də orada nələrdim inşallah. Hayatım, sevgilim, gözəlim, bu moment malış mənə qayda sanki, duxum var bu sözü mənim üzümə deməyə. Bu yanın ölsün. Qulaq ası. Başa üçdün. Dedim, ala üzümə nə də la. Laf tullanaram çiğnimə, qulağıma da deyərəm. Başa üçdün. Elə eləmsən. İndi mənə deyir ki, gəl karvansaraya, buralara. Söhbətə çağırın mənə. Başa üçdün. Teyma budur. İndi bildim şirin. Sən indi məndən nə kömək istəyirsən? Onun çiğninə dırmaşmaq üçün nərdivan? Ala, yox, onu özüm dedim. Prosa problem bir sən nədir? Mən belim ağrıydı axı. Benim bilirsən, ala söhbətlərdən qalıb da, ağrı da. Çıxan birəm onun çiğninə. İndi adam lazımdır, adam axtaram ki, onun çiğninə çıxsın, sözü desin. Başa düşdün? Deyən adam. Şirin, mən özüm bilirsən ki, qorxaq adamam. Mən özüm o söhbətə gedərdim. O heç. İntihası bax, bir də mənim üstümə qışqıran kimi, mənim bir dəqiqə içərdə bağırsaqlarım dolaşır bizim. Onu bilirəm. Yazıqam da yazıq. Yazıq. Bədibəxt. Deyən, bir dəqiqə pasiyentim var şirin. Bax, bir oturuma bir dəqiqə dəvəyə yiyir. Yaxşı ara. Sən canı üçün, bir vedrə su nə tər çəkirsə başına, elə bilirsən ki, bir istəkən su içir. Yaxşı ara. Belə adam lazımdır. Özə vit fasonundan rəhmətli bir boxşir, amma belə ürəkli adamdır. Ala, daha nə arvat sifətdik, ala. Yox, arvat sifətdik, bığlar da var. Bığlar da var. Bir dəqiqə gözə yığma. Ala, mən elə adam lazımdır. İşləmir, bir dəqiq kulofqam işləmir. Sən də gec olunmuşsan, ey, buyurun, ey. Gidi. Alo. Hicran, haradasan? Hicran. Ana, çiğnimə çıxıb qulağıma söz demək istəyən. Gəlir atam, yoldadır, gəlir. Çağır o şompananı bıra. 5 dəqiqə səbri bas, çatar indilərdə. Yaxşı. Darıxma da. Gözləyinə, qoy gəlsin. Tullanıza üstümə. Baxar o. Malış kimdir? Mənəm malış. Şotqabı, mən. Bundan bazı malış tapamadınız. Cık, olanmadı da, hani. Mən bundan söhbətə çağırmışsınız? Hani, atam, budur da. Qılır mən də. Budur da, malış budur. Dinən də, dinən, sözü dinən, dinən. Hə, gəlmisən? Çıx da çiğnimə. Çıx çiğnimə, qulağıma didə sözlərimi. Bir dəcə deyən o malış, sən başıma dönün, qulaq az, ağır adamdır. Xayş eləm, sən də belin fəri gör. Elə yerdə söhbət eləyin də, gələ elə çiğnimə çıxa sən. Ala, qılıb deyək, ala. İntres adamlar üçün sən canlısın. Ala, bayaqdan təriflədim budur. Mənə bax, xodu göd üstündə, içi boşdur, belə böyük olmağına baxma. Xodu göd. Ürəkli ol. Ürəkli ol. Ürəkli ol. Aa.
Sən bir də Şirinlə işin olsa, sənə bir dənə kəllə qoyacam. Bir ay, ola bilər iki ay. Sufi içəcəksən, turbu çıqayla. Sən vuracaqsan, amma. Nə deyirəm ki? Bəs elə bizim bir dənə şirinlə mənə qorxudacaq? Ola git şirinlə vurmaqla masaj eləyirsən. Ola güzülər özündən uşaqlara satır, ola. Özünü uşaqları satır. Mamamı çağıracaq. Mamamı çağıracaq. Allah hicran deyən də adam da gedib anasına söz deyər. Şirin. Kişi sən özün cavab ver də. Şirin, hicran. Yekə oğlansız, məyə burada qoyub hala qaçırsınız? Qaç. Hala qılı elə bilməyə mən qaçıram. Toxsa hicran anasına desə, malusun çox pis olacaq ya, çox pis olacaq. Hə, kimə istəyir qoy desin. Bura gəl, az. Ədəb şikəst oldu maya. Bura gəl. Bu dəqiqə sənə bir dənə yumruq vuracam. Pivə bakalışımı çatmırsan. Nə bilim valla. Əyl aşağı. Nə qarım? Əyl aşağı. Malış. Əyil. Xayş edin. Malış, nə verin? Qulaq atay. Gör nə deyirəm. O gün oturmuşam uşaqlarla. Qulağı yaxın gəl. Oturub söylə. Yay için papaqlarım var, yay papaqları. Koy başıma git dəzə. Papaq kalmadı, papaq dəz papaqları, dəz. Dəz papaqları, dəz. Hay at ondan sen. 5 gündür buradayım, Şəkidəyəm. Bir daha papaq satamamışam, sen canucum. Yay papaqı deyirəm, heç kim inanmış. Bu düzdür ya, bu yayda takmaq olar. Adam əriyər, yığlar olar istidən bu boyda. İşləmir, deməyəm də bu yesim işləmir. İşləmir. Açıldı. Alo. Salam iləkim, nə təhsil? Hissiyə bax, hey qardaş, hissiyə. Gəlib. Özümü təqdim edin, boşdur. Qardaş, sözlə danışan. Nağayrım, bacarmadım. Klinikasının baş həkimiyim. Göbəyə tüklər yığılanda onu yandırmaq olar ya olmaz. Kafedrasının baş həkimi uzman qılman hoca paxlava sifətdir. Bəli, buyurun. Nə olub, qardaş? Bəli, bəli, sənin bu qulaq məməcüyüvü mən remont eləmişəm o vaxtı. Müalicə eləmişəm, ya, yaxşı. Nə olub indi? Topuğu yerə vuranda həmən o məməcüy ağrıyır. Sən qardaş, vurma, topuğu yerə vurma. Bir barmaqların üstündə gəz. Ya da bir ya variant var, möhkəm möhkəm bu dəqiqə vur yerə. Hə, qaldır özü çırp yerə, hə, qaldır, qaldır. Öl idi, öl. Hə, səsin götürdü aləmi, öl, öl. Elə şeylə belənsin, yaxşı. Adam balası kimi deyirəm ki, vurma da yerə belə gəl. Ürməyəsən ki. Ay, at ondan sən. Gəl, yay papaqlarından qalmadı. Dəz papaqları, çay papaqları. Qoy başıma gəl meşiyə. Ay, qılıq. Bir şirin, nə tərdir, nə tərdir. Şirin, bir dəyə qardaşın səhəm. Aradı, yəni hissi dövürəm ala. Dedi, xorçılıqdır. Bu nədir, üstün boşun nə gündə, nə olub şirin? Gəl də nə olub? Sən canın, gəl də keçin dəvə kimi. Tuvaletin taxtası partlayıb, düşmüşsən deşiyə. Ala, yox, ey. Nə olub? Darvazanın qabağında yamaya düşmüşəm. Ay, yazıq. Ay, bədbəxt. Ha, yetimcək. 2 gündür sən həmən yamaya düşürsən. Heç olmasa 3-cü gün düşmədə fırlan böyürdən gələ. Ala, sən məni tanımırsan. Şirin 2 dəfə batdığı yerə, 3-cü dəfə də batır ki. Sonra deməsinlər ki, Şirin eşşəkdir. Ala, onunla qoyaq bir qırağa. Qoy qırağa, qoy qırağa. Nədir o? Mama aşana sazdır. Gör nə deyirəm. Sən özün savadlı. Sağ ol, çox sağ ol. Belə vicdanlı. Sağ ol, Şirin, çox sağ ol. Yaxşı at çıxardan həkim tanımırsan. Bildiyin var. Buradan bura nəyə boyda uzmanı qoymuşsan qırağa, nəyə götürüb başqa həkim soruşursan? Ala, mən sən... Yaxşı həkim mən. Ala, yaxşı, ala, sən... Xaricdən, İzraildən, Sankt Peterburqdan mənim yanıma müalicəyə gəlməyə. Ala, davay, ala, izi qılay, ala. İdi qılay. Mən pula görə atasını satan həkim lazımdır, yaxşı at çıxardan həkim lazımdır. Kim, kim, ba, ləlün. Mən haçan atamı satmışam pulla? Bir dəfə əmmi satmışam pulla, o da lazım idi. İkincisi də ki, mamu gətir bizim klinikaya. Qəşəng, bir dənə mamuva estetik əməliyyat edeyim ki, çörək çıxanda balacasından böyüyünə kimi yaxınlaşıb ondan nömrə istəyən adam olmasa küsmə. Dicdən ara. Məsəltin. Yazaram ara sən. Məsəltin. Saçma ara. Qulaq as. Gəl mənə kömək ol da. Gəl nə edəyik? Nə edəyik? Məni telefonla çək. Hə.
Yayın videonu bütün hemen Instagram'a, Facebook'a her yerde. Reklam edeyim de özümü. Deyim ki ben söhbətlərə gedirəm. Puluyla. Başa düşdün? Pulu kazanım da mama malizəliyim de. Ala ne kadar olar ala. Qonşular məni göndərirlər tükana. Onu al, bunu al. Hemen aldığım pulları qoyuram cimmə xəcləyirəm. Gedirəm tükana. Qonşular istədiyi şeyi mama adından hissə götürürəm. Ala tükancı mənə deyir ki, mama gündə nə qədər siqaret dəyişir ala. Bildin? Mən də soxuram. Kimi ala? Tükancıya? Ala yox o dilimi qarnıma. He. İpravam da bırak da. Haqqına deyir də satçı da. Neyinim ala? Qılı sən can gedək bir dənə qəşəng bir dənə yer seç mənə. Hə. Belə ağaclıq, başa düşdün? Belə yaxşı məkan olsun. Çək məni, buraxın bunu da. Gedək. Başımdan qazanaram. Gedək, gedək. Bilirsən ki, mən papaqdan bir şey pul qazanmamışam. Getdi. Getdi. Orda sənin haqqsabın da var ha. Doğrudan. Başa düşdün? Gəl, get, gəl, gəl. Otur da sən. Gəl, gəl, gəl. Haqqınız bura öz küçələrimizdir. Yap yaxşı. Özü qafımızdır. Qardaşım burada bir sən nə qədər qan tökür. Bu iyi, yaxşı. Ala bir sən nə qədər ölüm olub burada. Yaxşı. Hələ oğlan gələn verir buraya. Çək məni bir dənə. Ya, şirin bu nəyə çəkir? Nə tər eləyim çəkir? Ala bas oradan aburat da fırlat bir tərəfə də. Ay sağ. Ay sağ. Rəki bas. Ya. Bir dənə səhərindənim deyən. Gel, gel. Getdik. Çəkirsən? Getdik. Deməli, mən şirin. Kimdir bu? Kritskam Asenkovi. Alo. Bəli qardaş. Mənim qardaşım, mən öydə deyiləm, o arvad bilər. 3 kilo əncilə, 5 kilo pəsox. Deyən qılı, deyən. Hə, oldu, oldu, oldu. Mən şirin söhbətlərə gedirəm. Pulu ilə, hörməti ilə. 200 söhbətin üçüncüsünə 5 platını gedirəm. 4-cü söhbətə isə məni çağıranda həmin adam atıram bu loka. Alo. Başa düşdüm. Qardaş, mən öydə deyiləm, mən varina pişirə bilmirəm. 3 kilo əncilə, 10 kilo pəsox vur. Və mən nə qayıram? Atıram bu loka. Yok yok, ben daha kaş almıram. Yok yok. Sağ ol. Çek kılı çek. Gitti. Dördüncüsünü atıram bu loka. He he. Diye yüz veren astar da sizin. Şirin. Astarı vermirəm ona, vermirəm. Şirin o bildiğim gibi biraz puldan danış, pul. Neçiyədir söhbətdə? Gəli paketlerden danış. Danış danış. Deməli məndə paketler var. Abijnik paketi. Başa düşdün. Hörmət edirsən mənə 150 man. Sənə bu abijnikdən çıxardıram. Qarşımdakı adam. Gəl yanıma sənin burnunu kəsim. Belənçidir nə boyda götür. Götür də, opşi götür. Get ol. Deməli 100 manata samneyni paketi. Başa düşdün? Nə mərə 200 manata söyüşlər. Gəlin, məsəl üçün davadır, iki nəfərdir. Buna söyüşlər deyirəm, bu ona deyir, bununla deyir. Söhbəti bağlayıram, bildin? Doğru. O belə bir şey. Tək, məsəl üçün 10-15 dənə bıçaqla gedirəm, dəmirlə gedirəm, söhbətdə lazım olur axı. Nasıl balaca bıçaqlar var ki, lırt! Başa düşdün? Sımınla deyəni? İrim var. Bir gün o təzdən lırt elə çəkənmədim. Çıxartdım bıçağı, reçkə lırt! Başa düşdün? Ay. Məsəl üçün Nasmed bıçağı var. Hələ birdən sadın oradan çıxdı. Başa düşdün? Bir dənə də məndə bir dənə kampaniya var ki, gəlirəm söhbətə, söhbətin belə şirin yerində dəmir soxdum qaçdım. 15 man. 15 man. Hə, bilinmir də kimdir, maskada. Gəldim, çıxdım, getdim. Məsəl üçün nə mara gəyirəm, mıxla qıraqdan batırıram, qaçıram. Daş atıram. Nə mara taxta atıram, başa düşdün? Necə? Pişi. Pişi, pişi. Sancıya, necə sən atam, nə var, nə yox? Çoxdan da görsənmirsən. Sancıyar nə də? Sən mənim həyətimin qabanda söhbət əll eləyirsən. Yar marka atmışsan burada sən. Eşidirəm, ey sərdən. Qılım, qılım ha? Bu dəqiqə ona qızı söyləyərəm. Nə? Oli. Söhbət fırladırsan mənə. Hı? Söhbət fırladırsan mənə. Ala, ala qılım. Qılım. Ala, stop ver, çəkmə. Gel. Ala, eləmə. Şirin, şirin. Qulağa. Video çəkmirəm, canlıdayım, canlıdayım. Onda bizim de bu iş tamam oldu.